Prezident İlham Əliyevin fevralın 26-sında yerli və xarici media nümayəndələri üçün keçirdiyi mətbuat konfransı xarici mediada da geniş işıqlandırılıb. İspaniyanın EFE İnformasiya Agentliyi də bununla bağlı məqalə dərci edib. İlham Əliyev bəyan edib ki, Ermənistan ölkədə daxili böhrana baxmayaraq atəşkəs haqqında bəyanata riayət etməlidir. Sərləvhəli məqalənin bir hissəsində deyilir. İlham Əliyev əmindir ki, əgər Ermənistan atəşkəs haqqında Azərbaycan prezidenti, Ermənistanın baş naziri və Rusiya prezidenti tərəfindən imzalanmış üçtərəfli bəyanatın bəndlərini yerinə yetirməsə, o daha mürəkkəb vəziyyətə düşəcək. Atəşkəs haqqında bəyanatın 9 bəndinin əksəriyyəti artıq yerinə yetirilib, lakin İlham Əliyevin sözlərinə görə hazırda həmin sənədin bəzi aspektləri müzakirə edilir. Qarabağ uğrunda Azərbaycanın tərkib hissəsi olması bütün dünyada qəbul edilmiş, lakin etnik ermənlərin məskunlaşdığı bu ərazi uğrunda müharibədə Bakının qələbəsi yeni reallıqlar doğurub. Ermənistanın həmin reallıqları qəbul etməkdən başqa yolu yoxdur. Prezident İlham Əliyev bir daha təkrər edib ki, Qarabağın statusu məsələsi gündəlikdə yoxdur və olmayacaq. Bu barədə söhbətlər isə sülhə dəstək deyil, qarşıdurma məqsədi güdür.